Mən Sultan'a bu rəvayətimi yol polisi əməkdaşı Şərif qardaşımızın və onun iki əziz balasının əziz xatirəsinə həsr edirəm. Allah rəhmət etsin, amin. Kulaq asın ey cəmaət, yazıram bir rəvayət. Söylüyüm sizə kimdən, olan yol polisindən. Yol polis əməkdaşı, ürəklərin sizdaşı, Şərifin həyatından, qəbli əhvalatından danışacağım sizlərə, yaş dola dola gözlərə. Gözünün ağı arasıyla, yazıq iki balasıyla boğuldular sularda, bu qəmdə intizarda. Kim deyir özgəsiyle, yazıq öz ailəsiyle gidib istirahətə, ürək dözmür əsnətə. Nə dərddir, nə məlaldı, aman Allah nə haldı. Üləyin qəm dağında, Ağdam torpağında, Tanrı veren payında, olar xaçın çayında. Nəzər edeyim mövzuya, balaca oğlu suya düşdü həminki anda, həmin vaxtı zamanda. Şərif özür suya atır, düşünmə vaxtın satır. Xilas eləyir övladın, özü yaşayır qəmdadın. Qəfil dayanır ürəyi, o an olmur köməyi. Həyatının ulduzu, yazığın elə bir qızı özür sulara attı, o an arzuya çatdı. Düşünməyin o anda, ən ağır imtihanda, arzu üçün, dilək üçün, atasına kömək üçün özünü attı sularda, qaldı qəm intizarda, ömrü də qaldı yarda. Şərifin oğlu övladı, o da yaşadı qəmdadı, özü sulara attı, dərdə dərman olmadı. Elə tutuldu dizləri, elə onun da gözləri yumuldu elə sularda. Söyleyeyim size harda, kalıbdı ömrü yarda. Bir günde 3 sefer göl necə çekmiş keder, suların kurbanı olan, dertler dermanı olan. Felek yaptı o anı, göl necə aldı canı. Hamı dikkat eylesin, Allah rahmet eylesin. Həmin üç məhsumlara, herkese məlumlara. Yazğın o gün yoldaşı, elə tökdü gözyaşı, balaca övladını kimsə etdi dadını. Xilas elədi sulardan, keçmənəm arzulardan. İndi qalıb 2 nəfər, ömrü veriblər hədər. Ömrü bu cür sürə-sürə, gözləriyle görə-görə, yoldaşı 2 balası qurban olur sularda, qalır ömrü də yarda. Çox vəfasız həyatdı, etibarsız həyatdı. Şərif öz sonalarının, o nazlı balalarının görənmədi toyunu, sevənmədi boyunu. Gözünün ağı qarasından, Şərifin əli anasından bu cür sizə danışacam, bu cür yanıb alışacam. Yazıq elə fəryad edir, ürəkdə dağlar qalıb, gözləri ağlar qalıb. Gözünün ağı qarası, onun Şərif balası sulara qurban oldu, nə dərdə dərman oldu. Yazıq qaldı ətəksiz, elhovanda köməksiz. Ürəkinin yarasından danışacam atasından, yenilməyən igid olub, xalqı üçün şəhid olub. Biz bunu əlbət deyək, ruhuna rəhmət deyək. Xalq üçün verib canı, qoruyub Azərbaycanı. Bacısı da qanı bağlar, bu dərd ürəkli dağlar. Gözdən axır yaş deyir, yazıq elə qardaş deyir. Fəryad edir o anda, ən ağır imtihanda. Yazıq qaldı köməksiz, bacısı ərsiz ətəksiz. Allah nə cüz nə andı, nə vaxtdır nə zamandı. Dərdində min dərdi var, onun qardaş dərdi var. Gör nə haldı ilahi, dərdə körür bağlıyır. Şərif deyir ağlıyır, Şərifin ələ qardaşı, elə axıdı göz yaşı. Aman Allah nə haldı, bu dərd ürəkdə qaldı. O elə qardaşım deyir, ürək sirdaşım deyir. Qırılır arzu diləklər, ahu fəqan bələklər. Göydə bir ahlar çəkir, gözünün yaşın dökür. Saralmasın, solmasın, kimsə toysuz olmasın. Yazığın balalarının şəfən olduğu qisməti, ürəyi götümür əsnəti. Təmiz duyğuları, Şərifin arzuları qaldı elə gözündə, demədi son sözündə. Dedi dayanır ürəyim, qırılır arzu diləyim. Mənə eyleyin kömək,
Elime uzadın etek, xilas eyleyin beni. Saçma salmışım deri, ölmek istəmirəm mən. Heç kimə demirəm mən, ağırdı dərdim mənim, incədi qəlbim mənim. Görə balalarım, o nazlı sonalarım, qurban oldu sularda, ömrü də qaldı yarda. Yazıq həyata həvəssiz, onlar qaldı nəfəssiz. Nəfəsi getdi gəlmədi, hər ikisi bilmədi. Yaşamadı həyatdadır, yaşadı həyat fəryadır. Görün siz nələr yaşayıb əmin körpələr. Ürəyimin sırdaşı, şərfin ələm yoldaşı, elə axıdır göz yaşı. Dövləti varım deyir, hani mənim yarım deyir, hani balalarım deyir. Yazıq qalıb köməksiz, görünə hərsiz ətəksiz. Yazan yazır qisməti, verir əzab əziyyəti. Biz eləyirik ilahi, ol məzlumun pənahi. Candan əziz canlara, kömək elə insanlara. Hamı niyyət eyləsin, Allah rəhmət eyləsin. Özünə həm balalarına lazımdır əlbət deyək, onlara rəhmət deyək.